akşamınız xeyir olsun. Bacı dostlarımız hər birinizi ekran karşısında hoş gördü. Sizi xoş əhval ruhiyyə ilə salamlayıram dostlar. Bugün sizin için bir-birindən maraqlı, əyləncəli, marifləndirici sujet və rubrikalarımız olacaq. Əminəm ki, siz də bu sujet və rubrikalarımızı izləmək üçün səbirsizlənirsiniz. Elə isə vaxt itirmək istəmirəm, birlikdə öyrənək başladı deyirəm. Ənənəmizə sadiq qalaraq bugün verilişimizdə təbiət rubrikası ilə başlayırıq. Dostlar, gəlin görək bugün nələrdən danışıb, nələrdən söhbət açacaq. Dostlar, iceberglər okeanda üzən böyük buz parçalarıdır. Growler adlanan ən kiçik iceberglər belə avtobus böyüklüyündə olurlar. Böyük ölçülü iceberglər isə 3 qatarı uzunluğunda və gövdələndən hündür olurlar. Buz sudan yüngül olduğu üçün iceberglər üzürlər. Suyun üzərinə iceberglərin həcminin yalnız 10% çıxır. Yerdə qalan hissəsi isə icebergin görünməyən hissəsidir. Dostlar, sizə sadə bir eksperiment deyim. Şəffaf stakanı soyuq su ilə doldururuq, oraya buz parçaları atırıq. O suyun altına gedəcək, lakin batmayacaq. Biraz kestikdən sonra əriməyə başlayacaq. Bu hadisəni eyni ilə axın icebergləri qütb zonalarından daha isti sulara aparanda müşahidə etmək olar. Iceberglə qarşılaşmaq gəmi üçün hər zaman təhlükə doğurur. Iceberg gəminin görünməyən sualtı hissəsinə toxunaraq onu deşə bilər. Misal üçün Titanik gəmisinin faciəli aqibətini göstərmək olar. Iceberglərin yaranma zonası Beynəlxalq Nəzarət Xidmətinin xüsusi təyyarələri tərəfindən izlənilir. Okeanların müvafiq ərazisi isə Cosmic Pager tərəfindən müşahidə altındadır. Dostlar, indi isə sırada hər birimizin öyrənmək üçün can atdığımız bəli, ingilis dili rubrikası var. Dostlar, bugün sizlə birlikdə peşə adlarını öyrənəcəyik. Həkim, müəllim, mühəndis, bunlar ingilis dilində nə deməkdir? Bax, elə təqdim edəcəyimiz rubrikamızdan biləcəyik. Teacher. Müəllim. Teacher. Doctor. Həkim. Doctor. Nurse. Tibb bacısı. Nurse. Dentist. Diş həkimi. Dentist. Actor. Aktyor. Actor. Farmer. Fermer. Farmer. Footballer. Futbolcu. Footballer. Baker. Çörekçi. Baker. Cook. Aşbaz. Cook. Pilot. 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 Police officer. Police. Police officer. Firefighter. Yangın söndürən. Firefighter. Sırada maraqlı bir sujetimiz var. Bu sujet həm sizin üçün, həm də valideynlər üçün əhəmiyyətlidir. Əziz valideynlər, siz də ekrana yaxın əyləşin, çünki bugün biz disleksiya haqqında danışacaq. Disleksiya nədir? Nə deməkdir? Bunu bilmək və öyrənmək istəyirsinizsə, elə isə təqdim edəcəyimiz sujetdən izləyək.
Dostlar, pedagogikada disleksiya xüsusi öyrənmə çətinliyi kimi tanınır. Latınca söz və pozğunluq sözlərinin birləşməsindən əmələ gəlib. Disleksiyalı uşaqlar sözləri hecalamaqda, səhv tələffüz etməkdə, oxumaqda çətinlik çəkirlər və daha fərqli problemlər də meydana çıxa bilər. Ümumi adla xüsusi öyrənmə çətinliyi kimi bilinən disleksiyanın alt qrupları da var. Disleksiyanın bu qədər çatışmazlıqlarını sadaladıqdan sonra yaxşı tərəflərində danışmaq lazımdır. Disleksiyalı uşaqların beyni bizim beynimizdən tamamilə fərqli çalışır. Odur ki, onlar daha yaradıcı olurlar. O qədər xəyalpərəst olurlar ki, danışdıqları zaman belə xəyallar aləminə gedə bilirlər. Beyinləri fərqli çalışdığı və özlərinə hər dəfə çıxış yolu axtardıqları üçün bizdən daha da məhsuldar olurlar. Sadəcə disleksiyalı uşaqlara vaxtında müdaxilə edib onlara kömək etmək lazımdır. Unutmayaq ki, onlar gələcəyin dahiləri də ola bilərlər. Pedagogikada disleksiya xüsusi öyrənmə çətinliyi kimi tanınır. Onu da qeyd edim ki, Naxçıvan şəhərindəki Gənclər Mərkəzində disleksiya nədir mövzusunda seminar təşkil olunub. Seminar disleksiya mərkəzinin qurucusu və direktoru Təranə Möhsünovanın təqdimatı ilə keçirilib. O, disleksiya haqqında məlumat verərək bildirib ki, anadan gəlmə bir problem olan disleksiya uşaqlarda erkən yaşlarda özünü göstərir. İnsanların bir qismi disleksiyanın xəstəliyi olduğunu qəbul edir, digər bir qismi isə bunu zəka səviyyəsinin aşağı olması ilə əlaqələndirirlər. Lakin bunların heç biri doğru deyil. Disleksiya dinləmə, danışma, oxuma, yazma, fikir yürütmə və riyazi qabiliyyətlərin qazanılması və istifadə edilməsi zamanı yaranan çətinliklərlə özünü göstərən qavrama problemidir. Seminarda qeyd edilib ki, disleksiyanın erkən yaşlarda diaqnozu çox vacibdir. Bu halda disleksiyası olan uşaq məktəbə qədər olan müddətdə müəyyən dərəcədə inkişaf etmiş olar və artıq məktəb zamanı yaşıdlarından geri qalmaz. Bilirsiniz də, kitabların və kitabxanaların rolu bizim həyatımızda böyükdür. Biz bir çox müxtəlif kitablar oxuyaraq dünya görüşümüzü artıra bilərik. Kitabxanalardan söz düşmüşkən dostlar, Naxçıvanda yeni istifadəyə verilərək fəaliyyət göstərən uşaq kitabxanası ilə bağlı maraqlı bir sujet hazırlamışıq. Siz də vaxtınızın səmərəli keçməsi üçün həmin kitabxanaya üz tutub maraqlı kitablar oxuya biləyirsiniz. Kitabxana bəşəriyyətin mədəniyyət və elm xəzinəsidir. Kitab çapının meydana gəlməsindən bu günümüzə dək neçə əsrdir ki, kitab mənəvi sərvətlərimizin nəsildən nəsilə ötürülməsində əvəzsiz rol oynayır. Dostlar, kitabxanalar kütləvi mütaliəni təşkil edən ocaqdır. Kitabxanalarda müxtəlif məzmunlu kitablar toplanır. Bilirik ki, kitab insanın mənəvi dostudur, kitab bir incidir, kitab bir ləlcəvahirdir və biz də çalışacağıq ki, işimizdə daha çox məktəbli oxucuları kitabxanamıza cəlb edək və burada əsas məqsəd ondan ibarətdir ki, uşaqların yaş kateqoriyasına, qavrama qabiliyyətinə uyğun kitablar seçilsin və uşaqların mütaliyyə vərdişləri lap balaca yaşlarından formalaşsın. Balaca dostlarımızda mütaliyyə mədəniyyətinin artırılması, onlarda oxu vərdişinin inkişaf etdirilməsində kitabxanaların rolu böyükdür. Kitabları oxumaq mənim çox xoşuma gəlir. Nağıl, hekayə, şeir kimi nağıllar və hekayələr də oxumaq mənim çox xoşuma gəlir. Sevimli nağıl qəhrəmanlarından mən çox şeylər öyrənirəm. Sevinirəm ki, şəhərimizdə bu cür belə kitabxana yerləşir. Mənim yaşıma uyğun da kitablar burada var. Mən boş vaxtımı burada kitab oxuyaraq keçirməyi çox xoşlayıram və bu mənə çox maraqlı gəlir. Dostlar,
Dostlar, vaxtınızın səmərəli keçməsi üçün Naxçıvanın ən gözəl yerində yerləşən və yeni istifadəyə verilərək fəaliyyət göstərən uşaq kitabxanasına yolunuzu sala bilərsiniz. Ayrılmış efir vaxtı bundan ibarət idi. Dostlar, yenə maraqlı sürət və rubrikalarla növbəti həftə görüşmək ümidi ilə deyirik. Özünüzə yaxşı baxın, hələlik! Mərzini yiyirsən? Mikhail Apadabıç. Qara gülə də nə olub ki? Darlıdır. Pis deyil. Axı, nə olur da? Olub ki, evinə oğru girib. Ki, mənim evimə? Oğru? Hey, haray! Soyunlar! Tutun onu, tutun! Kimi? Harada? Hara? Oğrunu tutun! Tutun oğrunu! Oğrunu tutun! Oğrunu tutun! Oğrunu tutun! Tutun oğrunu! Oğrunu tutun! Dayan, oğru. Tutun onu. Tutun, tutun, tutun oğrunu. Tutun oğrunu. Bu oğrunu daha meşəyə buraxmayın. Yaxşı, narahat olma Mikhail Potapıç, o da qayıtmaz. Eşidirsən? Demişdim, sizə demişdim. Bax, kimdə belə? Təqvay. Əcin nəyə oxşuyur? O seçir. Hayır. Qaçın!
Adınız neler ya? Siz ne için gelmişsiniz? Mən çox tədbirli heyvanam. Oranı qaydaya salmaq üçün göndərilmişəm. Qorxmayın, mən mərhəmətli olacaq. Bu tədbirliyəm deyən heyvan bizim tülküyə oxşayır. Elə bil odur, eyni zamanda həm də o deyil. Nə danışırsan? İndi o səni tikanlarınla birlikdə udar. Qulağıma xəbər çatıb ki, meşənizdə oğurluq baş alıb gedir. Ha? Mən buna son qoyacam. Oğrulara rəhm eləməyəcəm. Hörmətli Davşan xanım, yəqin sənin balaların da var. Əlbəttə, əlbəttə ki var. 3 balam var. 3 bala. Yəqin şirindilər. Gözəldilər, ey mərhəmətli rəhbər. Elə fərasətlidilər ki. Həm də sağlamdılar, hə? Hə, sağlamdılar, topuşdular. Lap yaxşı. Onda səhər hamısını gətir. Onları yiyəcəm. Vay! Bu nə bəladır? Dayan, dovşan. Sənin dərdinə çarə tapacağım. Qulaq as. Михайло Потапович. Танадын? Узнаёшь? Дурдан да тюлькүлү. Бу не бияврчылыкты? Кара бахырдыз. Гүнах кешикчи деди. Жазаландырачам оно. Тутун аны! Ялаңчыны тутун! Тутун! Thank you.